Mənəndə olaraq təhsil alıb zabit Nəbizadə tələbəsidir. Dəvət edeyim gəlsin. Elşad Ehtiramoğludur dostlar. Öz ifası ilə giriş eləsin proqrama. Gəl dedin gəlmədim mi mən? Söyleme gördüm seni ne izleme ne gözleme sildim seni daha bana hiç de söyleme gördüm seni ne zengele ne gözleme sildim seni daha bana hiç de söyleme Hoş geldin kardeş. Çok sağ olun İbrahim müəllim. Allah sizi var eləsin. Salamlayıram sizleri, qonaqlarımızı, değerli musiqilərimizi ve ekran karşısında eləşən tamaşaçıları salamlayıram. Deyir Yaradanın adı salam, alanlara salam olsun. Aha. Qəlbi Allah eşqiyle dolanlara salam olsun. Könül yarı öyle aşık, bu eşqi xəlq edən xalik. Alan ona olar layiq, olanlara salam olsun. Aha. Hər bir kəsin axşamı xeyir olsun. Amin.